iki şəhid, Famil və Şamil qardaşları, bir-birərinə arxa dayaq. 6 il yaş fərqləri olsa da, amalları eynidir. Taliləri də bənzər oldu. Vətən uğrunda döyüşüb, bu yolda da şəhidlik zirvəsinə yüksəldilər. Onlar o qədər istəkli qardaşıdır ki, o qədər istəkli qardaşıdır ki, bir-birindən işə də bir gedərdilər, aralanmazdılar, bir-birindən adını deməzdilər. Ancaq daqa çıxıyorlar, mən gəlirəm, işə gedək. Bax belə, çox istəkli qardaşım. Şamil 1988-ci il, Famil isə 1994-cü ildə Beyləqanın Kəbirli kəndində anadan olublar. Ən saylı hərbi hissədə gizli rütbəsində birgə xidmət ediblər. Əvvəlcə 2016-cı ilin aprel döyüşlərində iştirak ediblər, sonra vətən müharibəsində. Füzuli, Cəbrayıl, Hadrut, Qocavənd və Şuşanın işğaldan azad olunması üçün çiyin-çiyinə döyüşüblər. Şuşanların birlikdə son döyüşü olub. Famil noyabrın 8-i Şuşada şəhidlik məqamına yüksəlir. Mən Şamilə bir heylədim, dedim atam sağ qurban olub. Qardaşın şəhid olub da, işdən çıx. Dedi ata, mən onda 16 il dəyərdi, başda 14 ildədi də qulluq elədi, 2 ildə sonra qulluq elədi. Nə qədər elədim, dedi, yox, alnıma nə yazılıbsa, şəhidlik yazılıbsa, şəhid olacaq. Olmayacaqsa da qardaşımın qisasını alıb qaydaşım. Şamil dediyi kimi edir, vətən müharibəsindən sonra da ordu sıralarında qalır. Ötən il sentyabr döyüşlərində də iştirak edir. Bu il sentyabrın 19-20-sində keçirilən lokal xarakterli antiterror tədbirlərinə qatılır. Azərbaycanın tam suverenliyinin bərpa olunması üçün vuruşur. Həm də qardaşının qisasını alır. Həmişə vətəni, torpağın, bayrağını sevən uşaqlar idi. Onlar öz zəhməti ilə, hala zəhməti ilə yaşayan uşaqlar idi. Biri 9 il idi, biri də 16 il işləyirlər onlar. Çox yaxşı vətənə xidmət edirdi ikisi də. Çox arzu ilə yaşayırdılar. Lokal xarakterli antiterror tədbirləri Şamil üçün sonuncu döyüş oldu. Sentyabrın 19-unda şəhadətə yüksəldi. Bir bacı kimi mənə çox pis təsir etdi şəhid qardaşı vermək. 3 il idi, gözümüzün önündən o an getmirdi. İndi də çox yalvardım Allah, Şamil sağ-salamat gəlsin. Bir günlük antiterrorda qardaşım şəhid oldu. Famil subay idi, Şamil isə ailə qurmuşdu. İki oğlu yadigar qalıb. Famil ilə olandan sonra o özünə sığışdırmırdı. Həmişə deyirdi ki, Famil balacaydı, subay idi, mənim iki övladım var, mən öləydim. Famil yaşayaydı. Hələ də onun yoxluğuna mən inanmıram. Şəhid Famil və Şamil Həsənov qardaşlarının vətən qarşısında xidmətləri yüksək qiymətləndirilib. Hər ikisi medallarla təltif olunub. Bundan başqa, Beyləqanda küçələrdən birinə şəhid Famil Həsənovun adı verilib. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Rüya Qarabağlı, ASTV Xəbər.